Dostlar, salam, vaxtınız xeyir olsun. Aparatımız 4 kilovat, 3 naborot, 4 təkər, mis sarğı, nol faza, Goranboy rayonunun Qaraslar kəndi, Yeni kəndi. At, at. Tokumuz 200. At, qaqon at, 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 at. Otumuz deyəsən biraz yumşaq oldu, torpaqlı oldu, amma yonca dolu. At, dedim, at. 4 kilovat, 3 naborot, 4 təkər. Mis sarğı nol faza, qardaş aləm qatdı bir-birinə. Hara gedirəm, torpaq gəlir. Ha, at, at. At getsin, at getsin. 4 kilovat, 3 naborot, 4 təkər, mis sarğı nol faza, çatdırma qoşma pulsuzdur. Qiyməti hal-hazırda 1200 manat, 200 manat endirimdədir, 1000 manat, 200 manat kampaniyadır. Bir aydan sonra kampaniyamız çıxarır, təzədən olur 1200 manat. Goranboy rayonunun Yeni kəndi, Qarasılar kəndi. Sapı Kürtdən sonra kənd, hə? Sap Kürtdən yuxarı kənd. At, dedim, qaqonu bitər, at, dedim. Üstünə də inəkləyə qoymuşduq. Baxın, torpaqdır deyə mən biraz kənardan çəkirəm də, yaxından çəkəmirəm, o batmışam. Yat hızlı. Xeyirli olsun. Qarantində göz çəkimdə, bayaqdan deyirsən sənə reklam eləyim, sən də çəkim də, şair adamsan dayı. Allah sənə ömür versin. Həmişə deyirsən mən çəkim, indi sən çəkdin, mən ataram videonu, qoyarsan öz səhifəyə. Çəkiliş elədiyim vaxtdan dəqiqə, saat, vaxt düşür də. Həmin vaxtdan 2 il zəmanətim var. Ola bilər 5 ay, 3 ay, 1 ildən sonra yadımdan çıxar. Deyərsən usta motor xarab olub. Çək basacağam videonu mənə. Baxacağam məsələn bu gün ayın neçəsidir? Məsələn 25-i, 26-sı, məsələn filan saatda hələ zəmanəti var, təmir eləyəcək. Narahat olma. İşlər xeyirli olsun. Sağ ol, Allah köməyiniz olsun. Çəksən çək, fərq yoxdur mənim üçün. Çəkmək istəyirsən? Eyni şey. Hayır, çəkir, nə fərqi var? Qoy gəlsin, gəlsin, hara yeyirmi?